Salam əziz izləyicilər. Bu videoda maqnit sahəsi, yəni cərəyanlı naqilin qarşı təsiri, amper qüvvəsi və Lorentz qüvvəsinə aid 22 sualın izahını verəcəm. Öncə müstəqil qiymətləndirmə tapşırıqları, yəni hərəsindən 6 sualluq 2 bölmə olacaq, sonra ardınca ümümləştirici tapşırıqlar, yəni 10 sualluq tapşırıqlar olacaq. Birinci sualla başlayıram dəfələrinə cərəyan naqillər olan kvadratın mərkəzində yerləşən cərəyan naqilə təsirdən amper qüvvəsinin əvəzləyicisi hansı istiqamətdə yönələr? Bu tip sualları yazmaq üçün bunlara rəqəmlər yazaq. Burda 3, 4 və 5-dir. Bizə 5-ə təsirdən əvəzləyicisini istəyir. Və qaydadan bilirik ki, naqillərdə cərəyan eyni istiqamətdədirsə bir-birini cəzb edirlər, əksis olanda itəliyirlər. Yəni 1, 5-i özünə tərəf cəzb edir, çünki eyni istiqamətdədir, 2 də cəzb edir. 3 beşi itəliyir, 4 də 5-i itəliyir. Və iki qüvvə birə tərəf, iki qüvvə 2-yə tərəf olduğu üçün yerkün əvəzləyici olur aşağıya. Cavab D variantıdır. Burada əsas məsələ nədir? Eyni istiqamətdə olanlar bir-birini cəzb edir, əks olanlar itəliyir. 1-lə 5-in ikisi də dairə içində nöqtə verib, yəni cəhrəni şəkildən bizədir, ona görə bir-birini cəzb etdilər. Amma 3-lə 5 əks olduğuna görə bir-birini itələdirlər. İkinci sualdır. İki cərəyanlı naqil bir cins maqnit sahəsində yerləşir. Birinci naqilə təsir edən qüvvə F-ə bərabərdirsə, ikinci naqilə təsir edən qüvvə nəyə bərabərdir? Amper qüvvəsinin düsturunu yazsaq, F amper bərabərdir IB ln sinüs alfa-dır. Burada L perpendikulyar yerləşən hissənin uzunluğudur. Burada birinciyin uzunluğu, yəni L1-i 4, L2-ni 3 götürək. Çünki bu kəsi hissə, yəni bu paralel olan hissə qüvvə təsir etmir. O zaman tənasıb kimi yazırıq, uzunluqdan düz asılı olduğuna görə, əgər 4-ə uyğun olan F-dirsə, 3-ə uyğun olan x-dir. X-i tapanda cavab olur 4/3 F. C variantı. Yəni amper qüvvəsi uzunluqla düzmütənasibdir. Paralel hissə nə qədər olur olsun, bu hissəyə qüvvə təsir etmir. Yalnız perpendikülər qalana təsir edir. 3. Bu da qəbul suallarından biridir. Düz xəttli cərəyan naqilinin maqnit sahəsinin A nöqtəsində yerləşdirilmiş sərbəst dönəbilən maqnit əqrəbinin vəziyyəti hansı şəkildə düzgün göstərilmişdir? Bunun üçün kənardan bunu ayrıca çəkirəm. Bir cərəyanı naqil verib və A nöqtəsi burdadır. Burda cərəyan şəkildən bizə doğrudur. Belə olduqda induksiya düşür sağa dəqiqənin əksinə, yəni yuxarıya. Induksiya yuxarıdsa kompas əqrəbi induksiya paralel dayanır. Oxun istiqamətinə e n yazırıq, aşağısına s. Cavab d variantıdır. Yəni belə suallarda birinci işiniz ətrafındakı çevrəni keçirirsiniz. Əgər nöqtədirsə sağa qıra bil nəkisdir? Sağa qıra bil nəksi olduğuna görə bu sağ evli burulq qaydasına görə tapılır. Ox yuxarıdır. Induksiya yuxarı yönəlibsə kompas əqrəbi induksiya paralel çəkirik. Məsələn belədirsə kompas əqrəbin bu formada çəkirik. Oxun ucu tərəfə n aşağıya sı yazırıq. Diyək ki, əgər oxu bu şəkildə versə idi, o zaman yenə paralel olması üçün bu şəkildə çəkirik, bura n, burası. 4-cü sual. Uzunluğu 0.5, kütləsi 20 qram olan düz xəttli naqılda axan cərəyan şiddəti nə qədər olmalıdı ki, 1 teslolan maqnit sahəsində tarazlıqda olsun? Tarazlıqda olsun bu deməkdir ki, ona təsir edən ağırlıq qüvvəsi amper qüvvəsinə bərabər olmalıdır. Yəni mj = ibl. Sinus 90 dərəcə olduğuna görə yazmıram. Və buradan i-ni tapanda i = mj / bl. Kəmetləri yerinə yazırıq. 20 qram bu 0.102 kq-dır. vurulsun 10 / 1 vurulsun uzunluq 0.5. 0.3-ü də bölürük 0.5-ə. Cavab olur 0.4 amper. Yəni tarazlıq halında sadəcə ağırlıqla amperi bir-birinə bərabərləşdirirsiniz. 5-ci sual. Bir cərəyan naqilinin naqilində cərəyanın istiqaməti şəkil müstəvisindən bizə doğrudur. Yəni verilib dairə içində nöqtədir. İki cərəyan naqilində isə şəkil müstəvisi üzərindədir. Bir naqilin maqnit sahəsi tərəfindən 2-yə təsir edən amper gücəsi hansı istiqamətdədir? Bunu təyin etmək üçün öncə birin maqnit xərisini çəkməliyik. Birin maqnit xərisini çəkmək, yəni ətrafında bu şəkildə çevrələr çəkmək deməkdir. Bir neçə dəfə çevrə keçirə ətrafında. Bilirsiniz ki, nöqtə olanda sağ əqrəbin əksinə fırlanır və bu 2 naqili olan yerdə induksiya düşəcək yuxarıya. B-lər yuxarıyadır. Yəni bunu ayrıca çəksəm, təsəvvür edin ki, B-lər bu şəkildədir səhədə qəribin əksinə fırlandığına görə bu formada oldu və cəryan da bu iki cərayanı da sağ tərəfə axır. Burada amper qüvvəsinin istiqamətini təyin edəndə sol əl qaydasından istifadə edirik. Sol əlimizi elə tuturuq ki, bu oxlar ovcumuza girsin. Oxlar dediyimiz B-lərdir. B-lər ovcumuza girəndə dörd barmağı sağa yönəldirik, cəryan istiqamətində baş barmaq düşür şəkildən bizə doğru. Yəni amper müstəvisi amper qüvvəsi şəkil müstəvisindən bizə doğru yönəlir. Ayğətən fərqli suallardan biridir. Birinci burada təyin elədik ki, birinci naqilin, yəni bu dairə içində nöqtə olanın induksiyası hansı istiqamətdədir? Saat əqrəbinin əksinə olduğuna görə bu formada fırlatdıq və induksiyalar düşdü yuxarı. Sıfır 2 olan yerdə. Induksiyalar yuxarıdsa, cərəyan da sağa yönəlibsə, dörd barmalı Oxların ovcumuza girməsi üçün əlimizi içəridə tuturuq oxların qarşısına. Oxlar yuxarı gedir, əlimizin içini onun qarşısına tuturuq. Dörd barmaq cəryanı göstərir, baş barmaq şəkildən bizə doğru yönəlir. Yəni amper qüvvəsi şəkildən bizə doğrudur. Digər tapşırıqlara baxırıq indi. 1-ci sual. Birdirs maqnit sahəsinə yerləşdirilmiş Wilson kamerasına alfa hissəciyi daxil olur və M qövs üzrə hərəkət edir. Həmin sürətlə daxil olan proton hansı trayektor üzrə hərəkət edir? Bu tip suallarda birinci nəyi əmin edirsiniz? Alfa zərrəciyin, alfa hissəciyin helium atomu olduğunu bilirsiz. Helium uçı 4-dür. Protonsa 1-dir. Ortak cəhti budur ki, ikisi də müsbətdir. Yəni bunu da müsbət götürürük, bunu da müsbət götürürük və müsbətlər eyni tərəfə dönərlər. Ona görə də 1, 2 və yüksüz olan 3-ü buradan atırıq. Cavab ya 4 ya da 5-dir. Bunu sol əl qaydası ilə də müəyyən edə bilərik. Nöqtədə isə əlinizi çiyin tuturuq şəkildə tərəf 4 barmaq yuxarı tutanda baş barmaq sağa yönəlir. Yəni müsbət olanlar protonla, helium, alfa hissəciyi sağa dönəcək. Sonra radiusun düsturunu yazsaq, R = MV/qB-dir. Radiusu alfa üçün yazsam Alfanın emi 4-dür. 4 v bölünsün yükü 2-dir. 2b. Bu da verir 2v bölünsün b. Radiusu proton üçün yazsam, kütləsi yükü hər ikisi 1 olduğuna görə burada v bölünsün b. Yəni görürəm ki r alfa böyükdür r protondan. Alfanın radiusu protondan böyükdür. Bizə deyir ki alfa istəyəcək m qövs üzrə dönür. Deməli proton daha kiçik 5 üzrə dönəcək digər variantdır. Yenə qeyd edirəm, burada birinci, işarə eyni olduğuna görə eyni tərəfə dönməlidir. Yəni biz qaldıq 4-lə 5 arasında. 1, 2, 3 atdıq. Çünki 1, 2 əksinə dönüb mənfidirlər, 3 də yüksüzdür. Sonra da radiusu tapandan sonra gördük ki, alfanın radiusu böyükdür. Ona görə də alfa m üzrə dönürsə, proton 5 üzrə dönər. Yox, proton m üzrə dönsəydi, alfa 4 üzrə dönərdi, çünki radiusu çoxdur. İkinci sual induksor vektoru təsvir olunan müxtəlif bir cins maqnit sahələrində hansı yüklü zərrəciyə ən kiçik qüvvə təsir edər? V sürətdir. Buradan Lorentz qüvvəsinin düsturunu yazırıq. F Lorentz bərabərdir QVB sinüs alfa. Burdaçı B sinüs alfa-nı B-y götürəcəyiniz. Yəni y toplananı. Y toplananın qırmızı şəkildə burada rəngliyirəm. Yəni kənardan yazıram çüb BY bərabərdir B sinüs alfa. Yəni holsinin BY qırmızı hissəsi daha böyükdüsə bu rənglədiyim hissələr. Ona təsir edən qüvvə ən böyükdür, hansı kiçikdüsə ən kiçik olanda odur. Diqqət edirsinizsə BY-i ən kiçik olan 3 dama olan B4-dür. Ona görə də ən kiçik qüvvə B4 tərəfindən təsir edir. Yəni deməli E variantıdır. Çünki burada BY-lərə baxsaq B1y damaları sayanda 6 damadı. B2y tam perpendikulyardı və 5 damadı. B3y 4 damadı. B4y isə 3 damadı. Paralel hissələr təsir etmədiyinə görə sırf perpendikulyar hissəyə baxırıq. Yəni B sinüs alfa-nı BY-nə əvəz edərik. 3-cü sual. Bir düz magnet sahəsində induksiya xətlərinə perpendikulyar sahəyə daxil olan elektronun sürətini azaldıqda trayektoriyanın əyrilik radiusu və periodu necə dəyişər? Radiusun düsturunu yazsaq, R = mv/qB-dir. Əgər sürəti azaldıqsa, radius azalır. Periodun düsturunu yazsaq, T = 2πm/qB. Düsturdan da görürsüz ki, period sürətdən asılı deyil. Ona görə də radius azalır, sürət periodu dəyişməz. B variantıdır. Yəni sürət azaldığına görə radius azalır, çünki radius sürətdən düz asılıdır. Periodsa aslı olmadığına görə dəyişmir. 4-cü sual. Hansı ifadələr doğrudur? Birinci maqnit sahəsinin induksiyaxətlərinə perpendikulyar istiqamətdə daxil olan elektronun sürətini azaldsaq. Elektronun sürəti azalarsa, yuxarı su sualdan da gördük ki, radius azalır. Çünki R-in düsturu MV bölünsün çüb-dir. Sürətdən düz asladım. Qurulma periodu dəyişməz 4-dür. Cavab 1 4. Əslində 4 5-ci sualla eyni şeydir. Üzr istəyirəm 3-cü sualla. 5. Uyğunluğu müəyyən edim. İnduksa xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə daxil olan elektron, proton və neytron daxil olur aldığı təcil hansı istiqamətə yönələr? Neytrona qüvvə təsir etmədiyinə görə aldığı təcil 0-dır, yəni C variantıdır. Burada təcil də qüvvə ilə eyni istiqamətdə olur. Əgər proton götürsək burada, müsbət olanda x-i əlin üstün tuturuq. Dörd barmaq sağa yönəldirəndə baş barmaq yuxarı yönəlir. Yəni protona təsir edən yuxarıdır, D variantıdır. Elektron götürdükdə isə artıq elektron mənfi olduğuna görə əksinə tuturuq və aşağı olur. Elektronu təsir edən d variantıdır. Yəni bu sual sırf Lorentz qüvvəsinin istiqamətinin təyin olunmasına bənzər, yəni eyni şeydir. Yəni burada induksiya verilib, bizdən şəkil müstərsədir, doğru. X dərdi. Acərl biz bura protonu daxil eləsək, protonun müsbət olduğunu bilirsiniz. Sol əl qaydasını işlədəndə x də əlin üstün şəkli ilə tərəf tuturuq. 4 barmağı sağa yönləndirəndə baş barmaq düşür yuxarı. Ona görə protonun qüvvəsi yuxarıda təcil də yuxarı olacaq. Elektron götürsək, yenə eyni maqnit sahəsidir. Elektron mənfi olduğuna görə 4 barmağı sağa yox, sol tərəfə yönləndiririk, yəni əksinə yönləndiririk. Belə olanda baş barmaq olur aşağı. Neutronsa yüksüz olduğuna görə qüvvə təsir etmir, təcilidir 0dır. Çünki Lorentzin düsturu QVb sinüs alfadır. Yüksüz zərrəciyə təsir etmir. 6-cı sual. Uyğunluğunu müəyyən edin. Elektron, alfa hissəciyi və neytron. Öncə bunların işarələrini qarşısında yazıram. Elektron işarəsi mənfi, alfa hissəciyin işarəsi müsbət, neytronsa yüksüzdür. Ona görə də düzxəttli bərabərsürətlərə çədir şey və qüvvə təsir etmir. Bir saniyə təsir edən düzxəttli bərabərsürətlərə çədir şey bu neytrona aiddir. Ona görə o birlərinə baxmadan üçüncüyə burda kənardan qeyd etdim. Üçüncüyə yenə aidd edirəm. Yəni elektrona qüvvə təsir etməsi. Və daha doğrusu neytrona. İndi elektrona təsir edən qüvvəni tapanda burada nöqtədir. Yəni induksiya şəkildən bizədir. Əlimizin içərinə şəkli tərəf tuturuq. 4 barmağı hərəkətin əksinə tutanda baş barmağımız yuxarı olur. Yəni elektronun təsirindən Lorentz qüvvəsi yuxarı istiqamətdədir. Təsirindən qüvvə yuxarı istiqamətdə yönəlib, A variantı aiddir və düsturu da EVB-dir. Çünki elektronun yükü e-dir. C variantı. Alfa istədik müsbətdir. Müsbət təsirindən qüvvə aşağı istiqamətdə yönəlib, B variantıdır. Çünki nöqtədə əlimizin için tutanda 4 barmağı sağa tuturuq, baş barmaq aşağı olur və qüvvəsi 2eB-dir. D da burdadır. 1-ə AC, 2-yə BD, 3-ə G. Bu ona görədir ki, elektronun yükü e-yə bərabərdir. Alfanın sayı yükü alfa zərrəciyik. Helium. İçi 4-dür. Yəni q alfa bərabərdir 2e-dir. 2 elementar yükə malikdir. Ona görə alfa-ya təsir edən qüvvə də 2 dəfə çoxdur. İndi ümümləştirici tapşırıqlara çatdıq. 1-ci sual. Birdirs maqnit sahəsində maqnit induksiya qüvvə xətlərinin əks istiqamət daxil olan elektron necə hərəkət edər? Burada birdirs maqnit sahəsidir, bu B-dir. Induksiyanın əksinə daxil olan elektron. Lorentz qüvvəsinin düsturunu yazsaq, F Lorentz = qVB sinüs alfa-dır və orada xüsusi şərtlərdən biri belə idi ki, əgər V paralleldir B olarsa, bu şəkildə ki, F Lorentz = 0 Və əgər zərrəciyə qüvvə təsir etmirsə, o düz xəttli bərabər sürətli hərəkət edir. Q variantıdır. Çünki Lorentzin 3 0 olma şərti var. Lorentz qüvvəsi yüksüz zərrəciyə təsir etmir, sükunətdə olan zərrəciyə təsir etmir və bir də burdakı kimi paralel hərəkət edənə təsir etmir. Qüvvə də təsir etməyəndə Newtonun 1-ci qanununa görə düz xəttli bərabər sürətlə hərəkət edir. 2 Cərayanlı P naqilinə M və N naqilləri tərəfindən təsir edən əvəzleyici qüvvənin istiqaməti göstərilmişdir. Şiddətləri eynidir. M və N naqilində cərayanın istiqaməti hansıdır? Bu da qəbul suallarından biridir. Belə suallarda birinci nəyi müəyyən edirik? Əvəzleyici soladsa, deməli bu qüvvələrdən biri bu istiqamətdədir. Başqa sözlə M P-ni cəzb edib, digəri bu istiqamətdədir. N P-ni itəliyib. Burada P dairə içində nöqtədir. Bilirik ki, eyni istiqamətdə olanlar bir-birini cəzb edir. Ona görə də deməli M-də də eyni istiqamətdə olmalıdır cəryan. Bizdə şəkil müstəvisə dalır şəkildə bizə doğrudur. N isə əksin olmalıdır. Buna görə N dairə içində X-dir. Yenə qeyd edirəm, belə sualda əvəzləyici qüvvəni iki toplanan ayırın, mən çəkdiyim kimi. Fikir verdisə biri aşağıya doğru, digəri onun kənarıdadır. Yəni MP-ni cəzb eləyir. MP-ni cəzb eləyirsə, deməli eynidirlər. N isə itəliyir, itələdiyinə görə əks yönəliblər, buna da uyğun olan A variantıdır. M tozdarıçın da nöqtə, cəryan şəkildən bizədir, N isə bizdən şəkildə. 3-cü sual. Küplə spektrografına eyni sürətlə yüklü zərrəciklərin trayektoriyaları göstərmişdir. Hansı zərrəciyin xüsusi yükü modulca ən böyükdür? Bunu təyin etmək üçün radiusun düsturunu yazırıq. R bərabərdir V/qB Buradan Q bölünsün M'i Q iştirikle xüsusi güçlerine növazlarsak düstur olur. V bölünsün Q iştirik B. Ve Q iştiriki tapsaq Q iştirik beraberdir. V bölünsün R B. Bu da kabul suallarından biridir. Xüsusi 3 radiusdan ters asılıdır. En büyük olan radiusu kiçik olandır. Çünkü radiusları müqayis eləsək R1 kiçikdir R2'dan, kiçikdir R3'dan, 4'dan ve 5'dan şekilden görünür. radiusu çiçiyi olanın xüsusi yükü böyükdür. Cavab 1-dir. B variantı. 4. İki paralel cərəyan loqları arasında maqnit qarışıq təsir qüvvəsinin istiqaməti hansı şəkildə düzgün təsvir edilmişdir? Çox önəmli suallardan biridir. Bir şey yadınızda qalsın ki, eyni istiqamətdə olanlar bir-birini cəzb edir. Buna da uyğun olan B variantıdır. Məsələn, A-da itəliyir göstərib, bu yanlışdır. Çünki eyni olanlar cəzb edir. Qüvvə heç bir zaman bu şəkildə ola bilməz. Çünki 3-cü qanunda deyilir, digə təsirin əks təsirə bərabərdir. Bu qüvvələr eyni təbiətlidir. Yəni əgər bir ikini cəzb edirsə, 2 də birini cəzb edir. Heç vaxt biri cəzb edib, o birisi itə bilməz. 5-ci sual. Qəbula düşmək ehtimalı verdiyim suallardan biridir. Q üçlü zərəciyin induksiyası B1 olan maqnit sahəsi tərəfindən təsir edən qüvvə 24 millinyuton olarsa, B2 tərəfindən təsir edən qüvvəni tapın. Bunun üçün Lorentzin düsturunu yazırıq. F Lorentz bərabərdir QVB sinus alfa. Və burdakı B sinus alfa-nı əvəz edəcəyin BY-dir. Y dediyimiz qarşıdakı katettdir. 3 burada isə 4-dür. Yəni B1y = 3-dür, B2y = 4-dür. Düsturdan görürük ki, yəni əgər biz QVb sinüs alfa-nı bu şəkildə əvəz eləsək, belə yaza bilərik ki, F Florence = QVby. Əgər B1 tərəfindən təsir edən qüvvə 24-dürsə, tənasüb qururuq. Yəni 3-ün təsir etdiyi 24-dürsə, 4-ün təsir etdiyi x-dir. Buradan da x-i tapanda 4 vurulsun 24 bölünsün 3-ə. Cavab olur 32 milli N. Çox önəmli suallardan biridir. Yəni, Y-ə görə gedirik. B-y-ə görə. Çünki QVB sinüs alfada B sinüs alfaını BY ilə əvəz edirik. BY dediyim qarşı katettdir. Yəni alfanın qarşısında duran Y-ə görə B-nin toplananıdır. B1-i 3 tamdır, B2-si 4 tamdır. Ona görə də 3 də 4 dəfə çox oldu. 6. Bir dis maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan üç zərrəciyin hərəkət traektoriyası göstərilmişdir. Zərrəciklərin yüklərinin işarəsi üçün hansı ifadələr doğrudur? 2-ni bilirik ki, ikinci yüksüzdür. Bu doğrudur. İndi burada sol əl qaydasını işlədəndə x indüksiya bizdən şəkildədir. Əlimizin üstün şəkildə tərəf tuturuq. 4 barmağı sağa yönləndirəndə, çünki hərəkət istiqaməti sağ tərəfədir, baş barmaq yuxarı düşür. Burada da həqiqətən birinci zərrəcik baş barmaq tərəfə dönüb, yəni yuxarı dönüb, ona görə yuxarı dönən müsbətdir. Aşağı dönən üçüncü isə mənfidir. Cavab 1 3 5 Deməli, meyl etmədən düz keçən yüksüzdür. Ona görə 2 yüksüzdür. Sonra sol əl qaydasını işlədirik. Hansı zərrəcək baş barmaq tərəfə dönərsə, o müsbətdir. Burada baş barmaq tərəfə, yəni yuxarı dönə. 1-dir. Ona görə 1 müsbətdir. Əksinə dönənsə mənfidir. 3 mənfidir. Çünki 3-ü mənfi götürəndə ona təsir edən Lorentz qüvvəsi aşağıya yönəlir. Aşağıya yönəldiyinə görə zərrəcək aşağı istiqamətdə dönəcək. 7-ci sual. uyğunluğu müəyyən edir. İnduksya xətləri perpendikulyar istiqamətdə birdirs maqnit sahəsinə daxil olan zərrəciklərin mümkün hərəkət trayektoriyaları göstərilmişdir. Trayektoriyə görə hansı dərəcəcələr və ya zərə... hansı zərrəciy və ya zərrəciklər hərəkət edə bilər. 2 yüksüzdür, çünki düz gedir. Ona görə 2-yə neytronu aid edirik, yəni 2-ci eliyədir C. Bunu başlanğıcdan yazaq, çünki yüksüz olana qüvvə təsir etmir. Sonra 1-ciyə təsirdən qüvvəyə baxırıq. Bu qüvvə yuxarıya düşüb, çünki zərrəciyik burdan belə keçəndə qüvvəsiz belədir, çevrənin mərkəzindədir. 2-ciyə təsirdən qüvvə isə aşağıyadır. Sol əl qaydasını işlədəndə nöqtədə əlin içini tuturuq. Dörd barmağı sağa yönləndirəndə baş barmaq aşağı düşür. Yəni 3-cü müsbət, 1-ci isə mənfidir. 1-ci mənfi olanlardır. Mənfiyə gedir elektron və antiproton antiproton, proton, proton antizərrəciyiydi və mənfidir. Və üçüncü müsbətdir, müsbətə gedir. Proton və alfa zərrəciyi. İşarəni bu şəkildə təyin elədik. Normal sol əl qaydasını istifadə edirik, yəni nöqtədə induksiya şəkildən bizədir. Əlimizin içəri şəkillərən tuturuq, dörd barmağı sağa yönləndirəndə baş barmağı aşağı düşür. Hansı zərrəciy aşağı dönübsə, o müsbətdir üçüncü aşağı döndüyünə görə müsbət götürdük, yəni protonla alfa zərrəciyi. Çünki protonun və alfa-nın müsbət olduğunu bilirik. Hansı zərrəciyik? Yuxarı dönübsə o mənfidir, bunlar müsbət oldu. Mənfi olanlar elektron və antiproton, düz gedənsə yüksüzdür. Ona görə neytronu götürdük. Çatdıq Stoikiometriya tipli tapşırığa. Bu da dimin sınağına düşən situasiya suallarından biridir. Yəni bir dəfə dimin sınağına düşüb, həmçinin qəbula düşmək ehtimalı olan suallardandır. İnduksiyası 2 T olan maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar istiqamətdə yerləşmiş AB uzunluğu 10 sm olan naqı tərəzdən aslaraq elektrik dövrəsinə qoşulmuşdur. Və tərəzinin digər gözündəki çəki daşı ilə tarazlıqdadır. K açarını qapadıqda tarazlıq pozulur. K açarını qapadıqda tarazlığın pozulma səbəbi olan qüvvəni və onun istiqamətini müəyyən edin. Burdan yazırıq ki, K açarın qapadıqda magildən cərəyan keçir. v cərəyanlı naqilə amper qüvvəsi təsir edir. Amper qüvvəsi təsir edir. Bu qüvvə parazlığı pozur. İndi İkinci hissəsində deyir ki, onun istiqamətini müəyyənlədin. İstiqaməti müəyyən etmək üçün birinci cəryanın istiqamətinə baxmalıyıq. Bilirik ki, cəryan müsbətdən mənfiyədir, yəni cəryan bu istiqamətdədir. Və induksiya N-dən S-ə gedir. N-dən çıxır, S-ə daxil olur. Sol əl qaydasını işlədəcəyiniz. Sol əl qaydasına görə, deməli 4 barmağımız, yəni birinci induksiya ovcumuza daxil olmalıdır. Təsəvvür edin ki, bunu təsvir eləməyə çalışsaq, bu şəkildə 1 N var, şimal qütbü, 1 S qütbüdür və ortada cəryanlı naqil var. Cəryan bizdən şəkil müstəvisinə doğrudur. X-dir. Buna təsirlən amper gücəsini təyin edəndə sol əl qaydasını istədirik. İnduksiya N-dən çıxıb S-ə daxil olduğuna görə əlimizi üçün N-ə tərəf tuturuq, yəni şimala tərəf, çünki oxlar bilirik ki, burdan çıxır, bura daxil olur dörd barmağı yönəldirik bizdən şəkila doğru, baş barmaq düşür aşağıya. Yəni amper qüvvəsi aşağı istiqamətdə yönəldir. Ona görə də burada sol əl qaydasına görə həmin qüvvə aşağı yönəlir. yönəlir və tarazlığı pozur. Deməli, ə, daha yaxşı olsun deyə istəsəz belə də yaza bilərsiz. Deməli, k açarını qapatdıqda naqildən cərəyan keçir və cərəyan naqilə amper qüvvəsi təsir edir. Sol əl qaydasına görə həmin qüvvə aşağı istiqamətdə yönəlir və tarazlığı pozur. Bu qüvvə tarazlığı pozur da yaza bilərsiniz. Ardınca bunu da edərsiz, amma istiqamətini də müəyyən edin deyir. İstiqamətini də tapdıqcı buna təzirdən amper qüvvəsi aşağıyadı. Yəni tarazlığı pozur buna görə. 9. K tərini qapatdıqda 4-dən 0.6 amper cərəyan şiddəti yaranarsa tarazlığı pozan qüvvəni hesablayın. Tarazlığı pozan qüvvə amper qüvvəsidir. Amper qüvvəsinin düsturunu yazanda IB eldi. Perpendikulyar olduğuna görə burada sinus nəzərə almırıq. Cərəyan şiddəti 0.6 uzunluğu L = 10 sm, yəni 0.1 m və induksiyaya baxsaq, induksiyası 2 Tesladır. B = 2 Tesla. Kəmetləri yerinə qoyuruq. 0.16 vurulsun. Burada vurulsundu. Cərəyan şiddəti 0.16 vurulsun. B 2 vurulsun 0.1. Bu da verir 0.112 N. Deməli, tarazlığın pozan qüvvəsi 0.12 N-a bərabərdir. 10. Tarazlığı bərpə etmək üçün hazır kütlələri çəki daşı ilə istifadə etmək lazımdır. Həmin çəki daşı tərəzinin gözünə əlavə etmək yaxud tərəzədən götürmək lazımdır. Əlavə etmək lazımdır. Hardan bilir əlavə etmək lazımdır? Çünki amper qüvvəsi aşağıdır və sol tərəf ağırlaşıb. Öncə bu bərabərliyi yazırıq: mJ = F amperə. Və burdan m-i tapanda bu amperin yerine ibe de yazabiliriz. Buradan en beraberdi f amper bölünsün J. Ye. 0 tam yüzde 12 bölünsün 10 cevap 0 tam minde 12 kilogram bu da beraberdi 12 gram. 12 gram çeki daşı əlavə etmək lazımdır. Burda əlavə etmək lazım olduğunu hardan bilirik? Yenə bunu qeyd etdim. Amper qüvvəsinin istiqamətinə baxdıq, aşağıdır. Normalda sol tərəfdə naqilin aşağıya doğru çəkən naqilin öz ağırlıq qüvvəsi var idi. Yəni la başlanğıcda tarazlıq olduğuna görə belə yaza bilərdik ki, m naqil vurulsun j bərabərdi mj-yə. Yəni sağ tərəfdəki yükün burda la m yüç vurulsun j yazırıq. başlanğıcda bu şəkildə ödənilirdi. Sonra sol tərəfdə əlavə bir amper qüvvəsi aşağıya doğru yarandığına görə tarazlıq pozuldu. Yəni sol tərəf ağırlaşdı. Ona görə tarazlığı bərpa etmək üçün bu tərəfə, yəni sağ tərəfə çəki daşı 12 qramlıq daş əlavə etsək tarazlıq yenidən bərpa olacaq. Beləcə maqnit sahəsi və maqnit induksiyasına aid deməli sualları yekunlaşdırdım. Burada həm açıq, həm qapalı, həm də stoitsa sualın izahı oldu. Ümumiyyətcə qəbula düşmə ehtimalı olan çox suallar var burada. Buna görə videonu diqqətli şəkildə izləyin. Çətinini çəkdiyiniz sualları qeyd edin, təkrar dərlərdə də izahım verə bilərəm. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər.